Tamponlarda zəhərli metallar ola bilər. Yeni araşdırma nəticəsində məlum olub ki, məşhur marka tamponların tərkibində arsen və qurğuşun kimi zəhərli metallar var. Berklidəki Kaliforniya Universitetinin alimləri 14 markadan 30 tamponu sınaqdan keçirib. Bütün tamponların tərkibində qurğuşun, bəzilərin isə arsen və kadmium olduğu aşkar edilib. İctimai sağlamlıq üçün tamponlardakı kimyəvi maddələrin ölçülməsi ilə bağlı çox az araşdırma aparılıb, deyə tədqiqatın rəhbəri bildirib. Bu metallar demans, sonsuzluq, diabet və xərçəng riskinin artmasına səbəb olur. Mütəxəssislərin sözlərinə görə metallar tamponlara sudan, havadan, torpaqdan və ya məhsulu istehsal edən fabrikdəki digər proses zamanı əlavə ola bilər.